Diğer taraftan her bir ailede müəyyən bir qaydalar olmalıdır. Bu qaydalar əvvəlcədən danışılmalıdır və uşaq bilməlidir ki, bizim ailədə bu xüsusiyyətlər var. Məsələn, evə girəndə əli yumaq, yeməkdən əvvəl əli yumaq, gigiyenik orada qaydalar, səhər durdun, dişi fırçalamaq, axşam dişi fırçalamaq, yatağa girəndə çöl paltarı ilə girmək olmaz, xüsusi yataq dəst paltarı var, onu giymək. İlahirə, ailədən ailəyə bu qaydalar dəyişir, ümumi olaraq müştərək olsa da dəyişir. Bunları, bu qaydaları övladı həyatında, yəni bu öz əksini tapmalıdır. Bu qaydaları uşaqlara demək lazımdır və uşaq artıq bunu çalışmalıdır, bilsin ki, bu qaydadır, bunu icra eləsin. Artıq bunu icra etdiyidə, uşaqda gələcəkdə, yəni tam belə qayda qanunlu, nizamlı bir şəxsiyyət formalaşmış olur.